bugünkü gündə 8 nəfər ailə ölüblər, onlara bax məzar qazıram. Ucu ölümə gətirib çıxartdılar. Bugünkü gündə özüm gəlmişəm 8 nəfərlik ailənin məzarın qazmağa gəlmişəm. Burada Göyçay rayonunun qəbirstanlığıdır. Göyçay sakini iddia edir ki, icra hakimiyyətinin əməkdaşları ona saxta sənəd verərək torpaq satıblar. O aldığı torpaqda tikinti aparan zaman ərazinin həqiqi sahibi ortaya çıxaraq torpağı onun əlindən geri alıb. Şikayətçinin sözlərinə görə üzləşdiyi problemlərlə bağlı dəfələrlə dövlət qurumlarına müraciət etsə də nəticəsi olmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Cənab prezident, bura Göyçay qəbirstanlığıdır. Mən bugünkü gün gəlmişəm ki, bax bura Göyçay qəbirstanlığında 8 nəfərlik ailə üçün məzar qazan. Belə ki, düz 3 ildir. Cənab prezident sizə, cənab İlham Əliyevə, baş prokuror Zakir Qaralova, Daxili İşlər Naziri Vilayət Eyvazova, Bandaddelin rəisi Rızayevə və korrupsiya idarəsinə Kamran müəllimə dəfələrlə müraciət eləmişəm. Müraciətlərimə baxmayaraq, mən 3 ildir ki, Göyçay rayon icra hakimiyyəti Mehdi Səlimzadənin işçiləri, memarlıq şöbəsinin müdiri İntiqam Süleymanov və Kamil Qasımov tərəfindən aldadaraq mənə saxta sənət vermişdilər. 3 dəfə tikinti aparmışam. Mənə külli miqdarda ziyan vurublar. Özüm sahibkara maşın ustasıyam. Aldadaraq pulumu alıblar, saxta yer satıblar. O yerdə tikinti apararkən başqa adam çıxaraq ora sökülüb. Oradan mənə külli miqdarda ziyan dəyib. Üçüncü yerdə də yer verilib, dikilib. Ya sənədi yox, ya da dəymiş ziyanımı ödəyən yoxdur. 2019-cu ildə, sentyabr 19-da intihardan belə etdim. Baş prokurorluqda cinayət işi açılıb 125, 4 ay keçməyinə baxmayaraq, bu işlə də bir şey yoxdur. Hələ ötbasır olunur. Korrupsiya idarəsində dəfələrlə Bakı şəhərində olmuşam, baş prokurorluqda olmuşam, Kamran müəllimin idarəsində olarkən oradan dəymiş ziyandan mənə 1000 manat 500-500 Kamil vasitəsindən gətirilib verilib, qalanı verilməyib. Bugünkü gündə də mənə aclığa bayram pulumu da əlimdən aldılar. Bayramda cənab prezident dəfələrlə müraciət elədim, aclıq aksiyası keçirdim. Buna da reaksiya vermədiniz, baxılmadı. Ay Zakir Qaralov, ay Vilayət Eyvazov, dün nə qədər orqan varsa hamısına şikayət etmişəm. Heç kəs maraqlanmadı. Bugünkü gündə 8 nəfərlik ailə ölüblər, onlara bax məzar qazıram. Ucu ölümə gətirib çıxartdılar. Bugünkü gündə özüm gəlmişəm 8 nəfərlik ailənin məzarını qazmağa gəlmişəm. Burada Göyçay rayonunun qəbirstanlığıdır. Mənə Göyçay rayonunun icra hakimiyyətinin başçısı Mehdi Səlimzadənin işçiləri külli miqdarda ziyan vurulub. Buna da göz yumulur. Rayonda bütün ölkə, bütün rəhbərliyə şikayət etmişəm. Buna baxmayaraq yazdığım məktubları, ərizələr 160 dənə ərizə, telegrama olmaqla mənə özləri bildirirlər ki, yazmaqla deyil, prezident aparatında bizim adamımız var, bu məktublar onsa prezidentə çatmır, kimə şikayət edirsən, elə. Hamısına baxılmayacaq və nə qədər ziyan dəyibsə elə belə verilməyəcək. Get nə bilirsən elə. Büyükü gündə də mən nə qədər şikayət etsəm də baxılan yoxdur. Cəbadar olmuşuq, bu işlərə, bu belə eləməyə özümüzə qəsd eləməyə. Büyükü gündə mən məzarımızı qazıram və hamımız bu məzarlıqda dəfin olunacaq. Cənab prezident, sizdən xahiş edirəm. Gərək bu işlər olunandan sonra bizim bu ölümümüz haqqında gərək zarun verilişində, xoş qədəmin verilişində açıqlama apara ki, kimdir günahkar? Bax, günahkarları halçı olmamışdan qabaq deyirəm. Bax, günahkarlar Göyçay rayonunun icra başçısı Mehdi Səlimzadənin işçiləri İntiqam Süleymanovla Kamil Qasımovdur. Bunu dəfələrlə prokurorluqda, Daxili İşlər Nazirində hara baxılsa, harada maraqlansa, orada mənim ərzəm və telegramım, şikayətlərim var. Buna baxılmır. Buna görə də mən ucu intihara əl atmışam. Bugünkü gündə gəlmişəm bu məzarlıqda qəbir qazmağa. Xahiş edirəm bu işlərlə